Bu günlər bizə e, Göyçay rayonundan e, məlumat daxil olmuşdur vətəndaşı tərəfindən. Göyçayda yerləşən 6 nömrəli məktəb deyilən bir yer var, 6 nömrəli məktəb. Sovetlər birinə tikilmiş bir binadır. Qeyd etdim ki, bəli, burada bizə müraciətin əsası ondan ibarət olur ki, həmin o e, məktəbin kənardakı gördüyünüz kimi bu e, tikilmiş hasar, yəni barı uçulmuşdur, uçuq vəziyyətdədir. Və e, buna da hələ heç bir, yəni münasibət bildirilmiyib, heç bir burada tədbir görülməyibdir. Bildiyiniz kimi bəli, cənab prezidentimiz həmişə bütün yerlərdə təhsilə çox yüksək səviyyədə pullar ayırır, təhsildə məktəblərin tikilməsini təşkil edir, təmin edir. Bəli. Ona görə də biz həmişə dövlətimizin bu siyasətini dəstəkləyirik və bildiyiniz kimi bəli, təhsil bizim elm ocağımızdır. Orda hər bir halda hər şey öz yerində, öz qaydasında olmalıdır. Bu gün də bizim Göyçay rayonunda 6 nömrəli məktəbin barəsində bu çox vəziyyətdə olduğuna görə biz də ictimai nəzarətçi olaraq gəldik burda, çəkiliş apardıq və buradan xahiş edirik, üzümüzdən duran adətli qurumlara Bu barədə tədbir görsün, bu barı tikilsin, bərpa olunsun.